Prezident İlham Əliyev bugün Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə Bakı Gəmi Qayırma Zavodunda inşa olunan RoPax tipli Zərifə Əliyeva gəmi bərəsinin istismara verilməsi mərasimində iştirak edib. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Əliyev dövlət başçısına Zərifə Əliyeva gəmi bərəsi barədə məlumat verərək bildirib ki, gəmi bərənin layihəsi ötən ilin əvvəlində istismara verilən RoPax tipli Azərbaycan gəmi bərəsi ilə eynidir. 30 nəfərlik heyət üzvünün idarə etdiyi gəmi bərə ilə eyni vaxtda 100 sərnişin, stern tipli 56 vaqon və ya 50 yük avtomobili tır daşımaq mümkündür. Azərbaycan və Zərifə Əliyeva gəmi bərələri bu göstəricilərinə görə Xəzər hövzəsində istismar olunan digər gəmi bərələrdən daha üstündür. Dünyanın aparıcı istehsalçılarının müasir avadanlıqları ilə təchiz olunan gəmidə yük lifti, helikopter meydançası, dalğalı havada gəminin sabitləşdirilməsi sistemi və dartıcı lokomotivlər var.